Özgür uşağını öpmək olmaz, amma valideynin icazəsi olmasa uşağa yaxınlaşmaq olmaz. Belə deyən də var, bunun əksini düşünənlər də. Yəni bəzən artıq soruşmadan da öpürlər, orada deyə biləcək bir şey yoxdur, acılamıram yəni. Çünki istəsmə sevirlər, sevdiklərindən eləyirlər. Ona görə də çox da kobudlamırıq, olsun. Həkim infeksionist Mərdan Əliyev bildirir ki, immun sistemi güclü olan böyüklərdəki hər hansı gizli infeksiya, immun sistemi zəif olan uşaqları öpən zaman qalıcı fəsadlar yarada bilər. Uşaqların immun sistemi zəif olur. Onlar yetkin yaşa çatana qədər immun sistemi tam formalaşmamış olur. Odur ki, uşaqlar böyüklərə nisbətən bir sıra xəstəliklərə qarşı xeyli dərəcədə həssas olurlar. Belə xəstəliklər böyüklərin uşaqları öpməsi yolu ilə yoluxa bilir. Xüsusən ağız suyu ilə yoluxan bir sıra xəstəliklər var ki, bunlar uşaqlara, xüsusən körpələrə və kiçik yaşlı uşaqlara asanlıqla yoluxa bilir. Həkim deyir ki, hətta bu cür yoluxan Epstein-Barr virusu var ki, buna öpüş xəstəliyi də deyirlər. Uşaqlarda qızdırma, halsızlıq, boğaz ağrısı, limfa düyünlərinin böyüməsi ilə gedən xəstəlikdir. Ağız suyu yolu ilə yayılır. Belə xəstəliklərə ağız suyu ilə yoluxan herpes virusu infeksiyası, Epstein-Barr virusu infeksiyası, buna öpüş xəstəliyi də deyirlər. Bundan başqa kəskin respirator virus infeksiyaları, bütün bu xəstəliklər uşaqlara böyüklərdən asanlıqla yoluxa bilir. Həkim bildirir ki, böyüklərdə bəzən gizli şəkildə təzahür edə bilən və sağalan bu xəstəliklər uşaqlar üçün çox böyük təhlükə yarada bilər. Odur ki, diqqətli olmaq vacibdir.